Mayın 11-də axşam saatlarında Ermənistan silahlı qüvvələrinin bölmələri dövlət sərhədinin Basarkəçər rayonunun Əzizli və Yuxarı Şorça yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən Kəlbəcər rayonunun Yuxarıayırım və Zəyli yaşayış məntəqələri istiqamətində yerləşən ordumuzun mövqelərini müxtəlif çaplatıcı silahlardan fasilələrlə atəşə tutub. Bu barədə Müdafiə Nazirliyinə məlumat verilib. Azərbaycan ordusunun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.